Salamlar. Hamınızı xoş gördük. Adından da gördüyünüz kimi bu video hər birinizin axtardığı və tam olaraq tapa bilmədiyiniz həmin o bir videodur ki, bu video çərçivəsində biz formulalarda şaxələnməni öyrənirik. Biz elektron qiymətləndirmə təlimi keçərkən müəllimlərin ən çətin başa düşdükləri məsələ bu formullardakı şaxiləndirmə məsələsidir. Yəni elektron qiymətləndirmə tapşırıqları hazırlayarkən formanı şaxiləndirmək, ümumiyyətlə şaxilənmənin nə olduğunu dərk etmək müəllimlərimiz üçün həqiqətən problem olur. Və mən də düşündüm ki, belə bir video hazırlayım. Hər hansı bir forma şaxiləndirilməsinə çalışan istənilən bir pedaqojikadır. Bu videodan faydalanıb özünün şaxilənmiş formulalarını çox rahatlıqla hazırlasın. İndi sual verə bilərsiniz ki, təbii ki, bununla işləməyənlər sual verə bilərlər ki, şaxələnmiş forma nədir? Yəni biri var normal bir forma, biri var şaxələnmiş forma. Şaxələnmiş formanın necə olduğunu başa düşmək üçün mən sizə elə öz formamıza götürmək istəyirəm. Məsəl üçün siz bilirsiniz ki, bizim təlim və kurslarımıza qeydiyyatdan keçərkən siz belə bir forma doldurursunuz. Bu formanı istər ıı, sürətli kimya kursundan qeydiyyatdan keçən şagirdlər doldurur, istərsə də IT Azərbaycan şirkəti ilə birlikdə apardığımız təlimlərə müraciət edənlər də doldurur. Təbii ki, bu formanı onlar doldurandan sonra mən onları şirkətin əsas formasına yönləndirirəm. Amma ilk öncə qeydiyyat burayla gəlir. Və bura gəldiyimiz zaman, bu forma açıldığı zaman siz görə bilərsiniz ki, forma bir neçə səhifədən ibarətdir. İlk öncə burada kurslar haqqında ümumi məlumat verilir və aşağı hissəyə keçirsiniz. Burada Burda kursların ödənişli olduğu haqqında məlumat alırsınız, bununla tanış olursunuz və bunun aşağısında fikir verirsiniz hal-hazırda aktiv olan 3 kursumuzu görə bilərsiniz. Baxın, bu şaxələnməyə aid tipik bir misaldır. Əgər burda gələn istifadəçi sürətli kimya kursuna yazılmaq istəyirsə, həmin istifadəçiyə başqa suallar təqdim olunur və o formanı dolduraraq davam edir. Yox əgər gələn istifadəçi informatika kursuna yazdırsa, bu zaman başqa bir forma doldurulur və bu şəkildə davam edir. Və praktik Python kursu üçün qeydiyyatdan keçənlərdə isə tamamilə başqa bir forma var və onu doldururlar. Yəni məhiyyət itibari ilə mən üç formanı bir girişə sığdırmışam və bu bir girişə daxil olan şəxs üç fərqli formanı doldurmaq imkanı əldə edir. Və bu istər Google formalarında, istərsə də Microsoft Forms-da var. Yəni bu imkan onlardan hər ikisində mümkündür. İndi Gəlin bunu başa düşək ki, necə olur ki, məsəl üçün bir formadan üç formaya çıxış vermək olur. Bunun mantiqi belədir. Əgər siz üç fərqli bölmədən ibarət olan bir forma yaradacaqsınızsa, məsəl üçün buraxılış imtahanı forması yaradırsınız və şagird Azərbaycan dili, riyaziyyat və ingilis dilindən imtahan verirsə, bu zaman bir dənə əlavə bölmə yaradırsınız. Biz buna bölmə 0 deyirik və çox zaman onu saya qatmırıq. Bölmə 1, bölmə 2, bölmə 3 və bölmə 0. Bölmə 0 öz içində bölmə 1, bölmə 2 və bölmə 3-ə gedən yolları saxlayır. Məsəl üçün necə ki bu forumda bu hal-hazırda içində olduğumuz bölmə 0 idi və bölmə 0 sürətli 2 mə kursunun bölməsini, praktik Python kursunun və informatika kursu öz içində saxlayır və eyni məntiqlə də burada bölmə 0 əslində bölmə 1, bölmə 2 və bölmə 3-ə gedən yolların kəsişdiyi yerdir. Və bundan sonra təbii ki, hər bir bölməni qurtaracağında siz istifadəçini başqa yerə, oradan içərədən yönləndirə bilirsiz. Yəni bu çox rahat bir şeydir. Əsas bu sxem başa düşmək lazımdır. Yəni uzun sözün qısası, əgər siz 3 bölmədən ibarət bir forma yaradırsızsa, əslində 4 bölmə yaradırsınız. Bu bölmələrdən biri olur bölmə 0 və bu bölmə digər bölmələrin açarlarını özündə saxlayır və ondan sonra da hər bir bölməniz ayrı-ayrılıqda gəlir. Və Burda istifadəçi seçimləri də qoyursunuz ki, məsəl üçün, əgər istifadəçi hər hansı bir bölməni seçmədisə, ki, çox zaman seçmiyə bilmir, orada siz onu məcbur edirsiniz ki, birini seç. Əgər seçməsə, onu hara yönləndirim və ya ümumiyyətlə seçmədən davam etsə hara getsin, formlanma çıxsın yoxsa növbəti bölməyə davam etsin və s. yəni bunların hamısını biz təşkil edirik. Gəlin onda sözü çox uzatmayaq, ilk öncə biz qaydaq gedək Microsoft Forms'a. Bu zaman biz burada teams.microsoft.com yani Microsoft Teams'e dahil oluruz. Ve Microsoft Teams'e dahil olundan sonra buradan biz parolumuzu yazırıq. Bu şekilde dahil olduk Forms'a. Ve Forms'a dahil olundan sonra, daha doğrusu Teams'e dahil olundan sonra Forms'a geçmek için yukarıdaki 9 nöktedən istifadə edəcəyik. 9 nöktəni e, bilirsiniz, yukarıdaki 3'de. bu 9.1-ə qədər gecə assa bilər. Ona görə də klikləyib gözləyin. Yəni biraz səbirli olun. 9. açıldıqdan sonra baxın, 2 dəfə klikləmisizsə, bir dəfə açılır və sonra bağlanır. Ona görə də 9. ilə işləyirsizsə, səbirli olun. Yəni basın 9. nöqtəni və bir qədər səbirliyin ki, 9. nöqtə açılsın. Məsəl üçün gördünüzmü? Gəldi, getdi və yenə gəldi. İndi burada biz Burda formusu görmürük. Görmədiyimiz üçün də gedirik Microsoft 365-ə. Belə davam eləyirik. Bundan sonra başqa bir hissəyə aparır bu bizi. Yəni burada bir qədər ləng işləməyi sizə rahat etməsin. Yəni normalda belə işləyir bu sistem və aşağıdan mən yazılardan görə bilərəm ki, aktivdir. Yəni məni office bölməyə aparmaq üçün çalışır və açıldı. Bu şəkildə burada qrafda fikir versəsiz formusu görə bilərsiniz. Əgər burada da formusu görə bilmirsinizsə, hə bu zaman burdan Apps bölməsinə keçib formusu oradan tapa bilərsiniz. Amma biz də buradadır. Formusa daxil olduq. Bu Microsoft Forms-dur və yenə deyirəm ki, eyni funksiyalar olduğu kimi Google Forms-da da var. Və qədər yerlər fərqli ola bilər. Yəni məntiq eynidir. Bura daxil olduq. New Quiz yaradaq. Bu pop-up blockerim qoymadı bunu açılmağa. Bir də vururuq və açıldı. İndi ilk öncə biz əsas strukturumuzu yaradırıq. Gəlin təsəvvür edək ki, buraxılış imtahanı üçün forma yaratmaq istəyirik. Əgər buraxılış imtahanı üçün forma yaradıramsa, təbii ki, ilk öncə giriş səhifəmiz olmalıdır. Məsəl üçün yazaq ki, 9-cu siniflərin buraxılış sınağı. Belə bir şey yazdık. Burada yazaq ki, bu sınaq 9-cu sinif şagirdləri üçündür. Belə. Yazdıq bunların hər ikisini. Bu başlanğıc hissəmizdir. Bundan sonra biz burada bölmələr yaratmalıyıq. New vururuq, burdan düşürə aşağı. Section bu birinci bölmə. Baxın bu yuxarıdakı qaldı yuxarıda. Fikir verirsinizmi? Bu bölmə 1-dir. Bölmə 1-im təbii ki də olaraq nə adlandırılır? Azərbaycan dili. Azərbaycan dili. Yeni bölmə. Yenə də burdan düşürsüz bölmə yaradırsınız. Bura yazırsınız riyaziyyat. Riyaziyyatdan sonra yenə də new, yenə də gəlirsiz bura bölmə yaradırsınız və burdan da yazırsınız ingilis. İngilis dili. Üçünü də hazırladık. Məsəl üçün altlarına əlavə də köməkçi vəsaitlər qoya bilərsiniz. Məsəl üçün bu bölmədə, bölmədə sizə 30 sual təqdim olunur deyə Məsəl üçün belə. Bundan kopyalayıb riyaziyyata da və ingilis dilinə də əlavə edə bilərsiniz. Depək üzvə bu görədi. Buralar hazırdır. İndi biz bölmələrimizi əlaqələndirmək üçün bu əsas hissədə, yəni lap 1-ci də insert new burada choice əlavə edirik. Yəni bir növ e, bura lap yuxarı bir test əlavə edirik. Bu zaman testin sualı olaraq belə yazırıq ki: İmtahana hansı səndən başlamaq istərdiniz. Bu şəkildə yazırıq. Burada şagird fən seçəcək. Təbii ki, aşağıdakıları buraya əlavə edirik. Deyirik ki, Azərbaycan dili. Azərbaycan dili. Sonra davam edirik. Yazırıq "kiriyaziat". Bu şəkildə və sonra da add option deyirik və yazırıq ki, ingilis üç bölmənin üçün də əlavə etdik. Ondan sonra istəsəniz bunu required qoya bilərsiz. Yəni buna cavab verməmişdir, əli keçə bilməsin. Və ya bunu required qoymay bilərsiz. Şagird növbəti olaraq bunun ardınca gələn bölməyə, məsəl üçün Azərbaycan dilinə daxil olar və beləcə davam edib gedər. Və indi gələk şaxiləndirməyə. Bölmələrimiz hazır, bölmələrin adları da hazır. İndi mən bu yuxarıdakı variantları bir növ bu bölmələrə bağlamaq istəyirəm. Burun üçün gəlirəm bura, 3 nöqtəyə daxil oluram. Burdan add branching, yəni budaqlanma əlavə et. Bunu vururam. Deyir ki, Azərbaycan dilinə hara bağlayaq? Deyirsiz ki, Azərbaycan dilini bağlayırıq, Azərbaycan dilinə. Riyaziyata hara bağlayaq? Riyaziyata da bağlayırsız, riyaziyata. İngilis dilinə hara bağlayaq? İngilis dilinə də bağlayırsız, ingilis dilinə. İndi deyir ki, əgər bunların heç biri seçilməsə, nə olsun? Məsələn, siz deyə bilərsiniz ki, next, yəni növbəti bölmə və ya end of the form, yəni formun sonu və Azərbaycan liriyazət ingiliscədir. Yəni seçilməsə nə olsun. Normalda burada next qoyurlar çünki seçilməyibsə deməli təbi ardıcıllığın davam olması istənilir və s. Onu gördüyü biz next qoyduq. Və burada yuxarıda back var, geriyə çıxdıq və budaqlanma alqoritmimiz hazır. Bir dənə yüngül sadə bir tema verək və ondan sonra baxaq görək formumuz necə işləyir. Temamızı da verdik və bir dənə bu tema məsəl üçün belə bir tema olsun. Burda preview deyək və, və baxaq görək forma necə işləyir. Baxın, 9-cu siniflərin buraxılış sınağı mobildə də belə görünür. Bu arada burda kompüterlə girirsiniz və burda hansı fəni seçin. Baxın, Azərbaycan dili seçdiyim zaman next deyəndə keçir Azərbaycan dilinə. Back dedik. İngilis dili seçsək, next keçir ingilis dilinə. Back dedik, riyaziyyat seçsək gedir riyaziyyata. Və salam. Bu şəkildə bu da hazır. Sonra yuxarıdakı köçdə yenidən geri qaytmaq üçün back var. Bura qayıda bilərsiniz. Bundan sonrası da bildiyiniz kimi, məsələn Azərbaycan dilini üstə klikleyin. Ondan sonra burada add new deyin, başlayın sualınızı yazmağa. Bax buradan choice seçirsiniz və başlayırsınız sualınızı yazmağa. Sualların hazırlama tipləri və s. ilə bağlı bir çox videolar var. Yəni demək olar ki, YouTube-da ə formsa hazırlamağı öyrədən bir çox video çəkərlər var. Ona görə mən burada yormaq istəmirəm sizi. Əgər doğrudan da nəyisə axtarıb tapa bilməsənizə, doğrudan da mənim həl, izahıma ehtiyac olsa, bu barədə rəy bildirə bilərsiniz. Mən təbii ki, onlarda hazırlamağa çalışaram sizə kömək məqsədilə. Və burada bir məsələ daha var. Gəlin indi bu işin Google-da necə həyata keçirildiyinə də baxaq. Burdan mən hesabımı dəyişirəm. Keçirik Google Forms və keçdik Google Forms-a. İndi Google Forms-da bu necə olur? Plus dedik, yeni bir forma yaratdıq. Untitled form, yenə yazaq bura. Eyni şəkildə yazaq ki, 9-cu sinif buraxılış sınağı. Bu şəkildə. 9-cı sinif buraxılış sınağı yazdıq. Mən bunu istəsəz burada Google-da imkanlar daha genişdir. Məsəl üçün qalınlaştıra bilərsiz və link qoya bilərsiz və ya vəsaitlə. Burda yazırıq ki, bu sınaq 9-cu sinif şagirdləri üçün nəzərdə tutulub. Tutulub. Belə. Bir şey yazdız. Ondan sonra da bu hazır. İndi fikir verin. Eyni məntiqdir. Sadəcə burada nədən söhbət gedir? Burada bölmələrdən söhbət gedir. Fikir verin. Əgər mən burada aşağı hissədəkini vursam, o zaman add section, yəni bölmə əlavə et gəlir. Add section. Baxın bu bir bölmə. Bölməmin adını dəyişirəm. Yenidə qoyuram bura Azərbaycan dili. Belə. Ondan sonra buranda məsəl üçün böyüdə bilərik. Yenidə yaza bilərik ki, görün qalıb mı? Bəli. 30 sual təqdim olunur yaza bilərik yenə. Məsəl üçün bunu belə işarələyə bilərik, gözəl görünsün deyə. Və bir dənə də bölmə əlavə edirik onun aşağısına. Bura da yazırıq ki, məsəl üçün riyaziyyat, belə. Riyaziyyatın aşağısına yenə burdan 30 sual var deyirik və bir dənə də section əlavə eləyirik. Burdan ən aşağıdan və bura da yazırıq ki, ingilis. Məsəl üçün ingilis deməli dili. Bu şəkildə əlavə etdik və bu da descriptionımız. Bu da verildi bura. Bunları da təbii ki, böyüdə, qalınlaşdıra bilərsiniz. Bu artıq dizayn məsələləridir. Məsəl üçün özünüz edə bilərsiniz. Control I -E və burdan da Control I-lar -E. hazır. Verdik. İndi budaqlanmaya keçək əsas məsələ. Fikir verin, yenə də əsas ekranda, yəni birinci ekranda bir də nə test tapşığına bənzər bir şey olur. Burda yenə də siz başlayırsınız yazmağa ki, Azərbaycan dili, 16-da həmin altında enter qoyursunuz ki, riyaziyyat, yenə enter qoyursunuz ki, çaçün ingilis dili, velis. İndi burda yenə də aşağıda Bunu tələb olundan edə bilərsiz, eləmiyə bilərsiz, bu sizin seçiminiz. Söndürə bilərik bunu. Burda 3 nöqtəni vururuq, burda description, təsvir. Bu buna izah vermək üçündür. Bu arada sualın özünü yazmadıq, bunu unutduq. Yazaq ki, imtahana imtahana hansı bölmədən başlamaq istərdiniz? İstərdiniz. Belə bir sual verdik və yenə də bunu qalın elədik belə bir şey oldu. İndi burada gəlirik aşağıya. Deməli deyir ki go to section based on answer. Yəni cavablara deməli bölmə əlavə et, belə bir şey deyir burada. Burdan gəlirik. Burada artıq yeni səhifə falan açılmır. Yəni Google bu cəhətdən daha rahatdır. Sadəcə Azərbaycan dilini bağlayırsınız. Baxın burada adlar yazılıb Azərbaycan dili bölməsinə riyaziyatı bağlayırsınız. Riyaziyyat bölməsinə Rəngil dilinə bağlayırsınız, ingilis dili dil bölməsinə. Və bu şəkildə. Bu da bitdi və required qoya bilərsiz, qoymaya bilərsiz. Bu bu şəkildə olur. Və gəlin indi bunun da ilkin variantına baxaq. Göz işarəsini vurduq və burada deyir ki, imtahana hansı bölmədən başlamaq istərdiniz? Burada deyirəm Azərbaycan dili. Next dedim, apardı məni Azərbaycan dilinə. Back dedim, qaytardı məni bura. Riyaziyyat dedim, next dedim, apardım mən riyaziyyata. Back dedim, İngilis dil dedim. Next dedim və məni apardı İngilis dilinə. Bu şəkildə biz e, budaqlanmamızı həll etdik. Bir də bir şey də göstərəcəm. Bunda çox sual verirsiniz. Elə onu da burada izah edeyim keçim. Deyir ki, necə olur ki, bəzi formalarda məsələn birinci səhifə boş qalır. Bu boş qalan səhifələr əslində bölmələrdir. Məsələn buradan bağlayaq bunu. Baxı, məsəl üçün mən buranın boş qalmağını istəyirəmsə, bu zaman gəlirəm bura. Burada bir dənə add section deyirəm. Burdan sonra baxın, mənim hazırladığım sual ikinci sectiona düşdü. Bura yazıram ki, məsəl üçün fən seçimi, fən seçimi. Burdan aşağıda yazıram ki, məsəl üçün bir fən seçin, bir fən seçin. Belə fən seçimi yerinə control A B verdik. Bir fən seçin, control I verdik bunu da. Bu fənl seçimi. İndi fənl seçimindən əvvəl bax bu hissədə istəsəniz özünüz üçün əlavə məlumat yerləşdirə bilərsiniz. Məsələn, buraxılış imtahanını nəzərdə tutulub, control C, məsələn, çoxlu mətn istəyirsinizsə belə əlavə edib gedirsiniz belə. Uşağa ətraflı məlumat verirsiniz bu bölmədə nə qədər istəyirsiniz. A bu bölmədə heç nə yoxdur, sadəcə məlumatdır və təbii ki, uşaq davam edir növbəti bölmə ilə. İndi görə görək bu necə görünür. Baxın bu şəkildə açlanda fikirlərin. Heç öncə məlumat verilir. Başqa heç bir şey yoxdur, sadəcə məlumatdır. Təbii ki, bu tək sətirli olmayə də bilər, yəni çox sətirli ola bilər, bu sizdən asılıdır. Məsələn, mən burada ə, enterlər silmədim. Onu göndərəndə tək sətirli düşdü. Siz onu dəyişə bilərsiniz. Geldiniz bura. Məsələn, oxuduq şagb bütün qaydaları, qanunları, ədəb yəni, elə deyək, daha imtahanda itmək olmazları oxuduq və next dediniz, başladı fənl seçimi. Yəni sizə bir fən seçimi, bir fən seçin. İmtahana nə ilə başlamaq istəyirsiniz? Məsəl üçün ingilis dili. Next və keçdi ingilis dili səhifəsi. Bu şəkildə və biz bu gün nəyi aydınlaşdırmış olduq bunu. Və yaratdığımız bölmə 0 əslində giriş bölməsi idi. Bölmə 1 Azərbaycan dili bölməsi idi, bölmə 2 riyaziyyat idi və bölmə 3 də ingilis dili idi. Biz burada bir növ forma çərçivəsində müxtəlif bölmələr arasındakı keçidi təyin etdik. Yəni hansı bölməni ardınca hansı bölmənin gələcəyinə biz qərar verdik. Ümid eləyirəm ki, faydalı bir video oldu. Suallarınızla bağlı rəy yaza bilərsiniz. Əgər başqa da nə iləsa bağlı çətinliyimiz varsa, hər zaman kömək etməyə hazırıq. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.